Xəbər verdiyimiz kimi ötən gün Mil Muğam kollektorunun Beyləqan rayonu 1-ci Şahsevən kəndinin ərazisindən keçən hissəsində minik avtomobili suya düşüb. Batdığı ehtimal edilən avtomobilin sürücüsü 35 yaşlı Sahil Ağayevin axtarışları davam etdirilir. Ötən gündən hadisə yerinə cəlb edilən Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu bu gün də axtarışları davam etdirir. Hadisəyə səbəb Beyləqan rayonunun 1-ci Şahsevən kənd sakini 35 yaşlı Sahil Ağayevin idarə etdiyi Xəzər markalı mini avtomobilinin körpüdən aşmasıdır. Axtarışlar nəticəsində kanala düşən avtomobil dalğıc xilas edicilər tərəfindən tapılaraq sudan çıxarılıb. Sahil Ağayevin axtarışları hələ də davam edir. Xatırladaq ki, axtarışlar nəticəsində kanala düşən avtomobil dalğıc xilas edicilər tərəfindən ötən gün tapılaraq sudan çıxarılıb. Emin Babayev, Nüşabə Hidayətqızı, Space Xəbər, Beyləqan.